Bakıda yenidən tramvayları bərpa etmək mümkündürmü? Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov bu suala cavabında deyib ki, tramvayların bərpası olduqca çətin işdir. O, bu haqda dekabrın 17-sində keçirdiyi mətbuat konferansında danışıb. Bildirib ki, yerli və xarici ekspertlər bu işin üzərində çalışırlar, amma hələlik konkret bir rəy yoxdur. Tramvay xətlərini sövməklə ziyan vurublar Bakıya, onu yenidən tikmək biraz çətindir, amma bu məsələ haqqında da düşünülür. Möhtərəm cənab prezidentə məruz olunub. Baxaq görək də, biraz çətin məsələdir tramvayın düzünü bilsə. Şəhər çünki sıxdır, Bakı şəhəri. Bakı şəhəri Abşeronda yerləşdiyinə görə üç tərəfdən su ilə əhatədir. Bakıda tramvaylar işini 2004-cü ildə tamamilə dayandırıb. Tramvay xətlərinin söküntüsünə 2000-ci ildən başlanılmışdı. Tramvay parkı isə 2003-cü ilin noyabrında işini dayandıranda rəsmi səbəb elektrik enerjisinə borc göstərilirdi. Amma deyilirdi ki, borc ödənəndən sonra park işini bərpa eləyəcək. Lakin zamanla sökülən tramvay xətlərinin keçdiyi yollarda yeni çox mərtəbəli binalar tikilməyə başladı. O vaxtlar yerli mediada tramvayların yığışdırılmasında o zamanki Bakı şəhər icra hakimiyyəti başçısı Hacıbala Abutalıbov suçlanırdı. Abutalıbov isə tramvayların yığışdırılmasını dövrün tələbi adlandırırdı. O qeyd edirdi ki, tramvay, trolleybus gəlir gətirməyən nəqliyyatdır və yalnız dövlət yardımları ilə çalışa bilir. Nəqliyyat eksperti İlqar Hüseynli isə bildirir ki, bu gün Bakı küçələrində tıxac, xaos, gərginlik səbəblərindən bəlkə də birincisi məhz tramvayların ləğvidir. Amma o bildirir ki, rəhbəri olduğu təşkilat tramvayların bərpası ilə bağlı tədqiqat aparıb, iki ən optimal variant üzərində dayanıb. Bir Bakı dairəvi yolu üzərindən, bir də Dənizkənarı bulvardan Azadlıq prospekti boyunca müəyyən işlər görüb Binəqədi kəndinə qədər bu sistemi qurmaq mümkündür. Bir də Heydər Əliyev prospekti üzərindən üzü havaalanı istiqamətinə qədər Bakı kəndlərini birləşdirmək mümkündür. Şəhərin daxilindəki kiçik prospektlər üzərində intensiv şəkildə quraşdırılması praktik olaraq mümkünsüz hala çevrilib. İlqar Hüseynli bildirir ki, tramvayları Bakıda tam bərpa etmək real görünməsə də, bunu hansısa formada əvəzləmək mümkündür. Biz müzakirələrimizdə Bakı sakinlərinin də fikrini öyrənməyə çalışmışıq. Bakı küçələri rastımıza çıxan bir neçə nəfərdən soruşmuşuq ki, siz tramvayları necə xatırlayırsınız? Arzu eləyərdim ki, yenə də tramvaylar işləsin. Çox belə rahat gedirdik, gəlirdik, amma indi yoxdur. Vəziyyətdə görürsünüz, necə gərgindir avtobuslar, zatlar. Çətin iqtisadi durumda olan vaxtlar idi, sökülən vaxtlar idi. Ancaq ki, pis olmazdı, bərpa olunsaydı. Gecikmə olmurdu, probka olmurdu. Ancaq indi saatlarla probkada qalırıq. Deyərdi ki, yerə də tramvaylar bərpa olsun. İctimai nəqliyyatın o ən belə bezapasın növüdür. Həm bezapasın, həm də ki, zərərsiz. Ətraf mühitə zərərsiz bir növdür. Küçəyə çıxıb baxmırdım necə sökürlər. Amma bir vaxt, bir zaman gəlirsən, görürsən ki, yollar uca yoxdur. Yolları məhv eləyiblər. Bu, pis təsirat bağışlayırdı. Bakıda tramvaylar 1924-cü ildə fəaliyyətə başlayıb. 80 il sonra, 2004-cü ildə sonuncu tramvay da ləğv olunub. Bununla da Bakı tramvayı tarixə qovuşub.